Metroda da dahil. Kənd Təsərrüfat Nazirliyi, Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin və Avstriya Səfirliyinin dəstəyi ilə Azərbaycanda pambıq istehsalında torpağın, suyun və qida maddələrinin idarə edilməsi ilə bağlı ağıllı kənd təsərrüfat təcrübələrinin gücləndirilməsi layihəsi həyata keçirilir. Layihənin əsas məqsədi qlobal istiləşmə şəraitində İqlimə uyğun pambıq istehsalının artırılması ilə bağlı ağıllı kənd təsərrüfat təcrübələrinin inkişaf etdirilməsi və yayılmasından ibarətdir. Keçən il sınaqdan keçirilmiş 7 sort Pakistan sortu, 1 Türk və 1 yerli sort sınağı bitki mühafizəsi və texniki bitkilər elmi tədqiqat institutunun təcrübə sahələrində aparılmışdır. Bu baxımdan bu il biz həmin sortların daha geniş ərazilərdə Respublikamızın İmişli, Sahatlı, Sabirabad, Beylaqan təcrübə sahələrində 1 hektar ərazidə əkilməsini planlaşdırdıq. Layihə üzrə ötən il bitki mühafizə texniki bitkilər elmi tədqiqat institutunda hazırlıq işləri həyata keçirilmiş və burada uğurlu nəticə əldə edilmiş. Sortlardan 50-55%, bəzi sortlardan isə 60-65% yüksək məhsuldarlıq əldə etməklə yüksək lif sıxımına, 46-47% lif sıxımına malik olan sortların sınağı həyata keçirilmiş. Bu il isə layihə yüksək nəticə alındığına görə Respublikanın pambıqçılıqla məşğul olan fermer təsərrüfatlarında yayılmaqla həyata keçirilməsi nəzərdə tutulmuşdur.